Diaspora FM'de yeni layihə. Qarabağ, gerçək tarix. Sevgili məhbub Qarabağ xanlığının tarixi, ərazisi, əhalisi, Qarabağın şəhərləri, mədəniyyəti, tarixi abidələri, görkəmli şəxsiyyətləri, mətbəxi, Qarabağ atları. Qarabağ gerçək tarix verilişində Şəmistan Əlizamanlının təqdimatında həftənin çərşənbə günləri saat 15:00-da Diaspora FM-də. Vətəni sevməyən insan olmaz, olsa da o şəxsə vicdan olmaz. Qədim Şuşa. Azərbaycanın qədim musiqi və mədəniyyət mərkəzi olan Şuşa şəhəri dəniz səviyyəsindən 1300-1600 metr hündürlükdə yerləşir və üç tərəfdən sıldırım qayalarla əhatə olunub. Şuşa tarixən strateji əhəmiyyətli şəhər qala olub. Şuşa Azərbaycan Respublikasının Dağlıq Qarabağ bölgəsində yerləşir. Şəhərin təməlini 1752-ci ildə Qarabağ hökmüdarı Pənah Əli xan qoyub və ilk çağlarda şəhəri Şuşa adı ilə yanaşı xanın şərəfinə Pənahabad adlandırırdılar. Şuşada 17 məhəllə vardı. 18-ci əsrdə Şuşa şəhəri Azərbaycanın ən mühüm şəhərlərindən birinə çevrilib. Onun dövrəsində böyük və güclü sədd çəkilib, çoxsaylı sənətkar məhəllələri yaranıb. 19-cu əsrin sonu və 20-ci əsrin əvvəllərində Şuşa Qafqazın musiqi mərkəzinə çevrilmişdi. Şuşa rayonunu erməni silahlı qüvvələri 1992-ci il mayın 8-də işğal edib. Rayonun ərazisi 289 kvadrat kilometrdir. Rayon işğal olunan zaman əhalisinin sayı 24.900 nəfər olub. Hazırda rayon əhalisinin sayı 30.690 nəfərdir. Qarabağ müharibəsi zamanı rayonda 195 nəfər şəhid olub. 165 nəfər sağlamlığını itirərək əlillik dərəcəsi alıb. Rayon işğal olunanda 103 mədəni məişət obyekti fəaliyyət göstərirdi. Azərbaycanın milli qəhrəmanlarının dördü Şuşalıdır. Şuşa rayonu ilə Bakı arasındakı məsafə 373 kilometrdir. Ermənistan silahlı qüvvələrinin işğalı nəticəsində Şuşanın 25 məktəbi, 30 səhiyyə müəssisəsi, 31 kitabxana, 17 klub, 8 mədəniyyət evi, 4 texnikum, 2 institut filialı, 7 uşaq bağçası, 4 kinoteatr, 2 mehmanxana, 160-a yaxın mədəni və tarixi abidə, memarlıq abidəsi sayılan 170-dən çox yaşayış binası talan edilib, yandırılıb və dağıdılıb. Şuşadakı heykəllər belə düşmən gülləsinə tuş gəlib. Diaspora FM-də Qarabağ gerçək tarix verilişini tanınmış hərbi diktor Şəmistan Əlizamanlının təqdimatında dinlədiniz.